saatlə gətirdik. Yoxlanışa gətirdik, əməliyyat aldılar əlimizdən. Sağ çillə uşağımızı öldürdülər. Sağ çillə uşağı gətirdik. Can çıxıq, heç bir şey yox. Nicar doktor aldı. Can çıxıq, heç bir şey olmasa uşaq öləcək. Cəlilabadda növbəti ana ölümü qeydə alınıb. Rayonun Muğan kənd sakini 19 yaşlı Fatimə Həziyeva doğuş zamanı dünyasını dəyişib. Yaxınlarının bildirdiyinə görə Fatma Həziyeva tibbi yoxlanış üçün Cəlilabad müalicə və diaqnostika mərkəzinə müraciət edib. Həkimlər ananın bətindəki uşağın təcili tibbi əməliyyat yolu ilə götürülməsini bildiriblər. Keysəriyyə yolu ilə uşaq tam sağlam şəkildə dünyaya gəlib. Həkimlərin müdaxiləsinə baxmayaraq ana doğuşdan sonra qəfil qanaxmadan dünyasını dəyişib. Mərhumun yaxınları gənc ananın heç bir xəstəliyinin olmadığını bildiriblər və 19 yaşlı Fatimə Həziyevanın həkim səhlənkarlığından dünyasını dəyişdiyini deyirlər. Faktla bağlı araşdırma aparılır. Burada Nigar doktorun, onun səhlənkarlığı ucbatını mənim uşağım öldü. Baxmadı, qan itirməsindən, qollarımı bu dəqiqədə bacıyorsunuz, şpiris yeridir. Heç bir həkim də orada müdaxilə edib məndən qan götürmədi. Uşağım qan itirdi. Hə, bir dənə bu dəqiqənin özündə bir dənə həkim yoxdur orada. Uşağımı da yıxıblar ora morğa. Bilmirik indi nə eləyirlər, nə varırlar. 18 yaşında dilsiz ağsız körpəmi Nigar doktorun zülmündən məhv oldu, getdi. İndi xahiş edirəm.